qədər xatından danışmışıq ki, əldən buraxmışıq, halal dostum. O qədər yalanla barışmışıq ki, dilimiz götürüb yalanı dostum. Yaddan çıxarmışıq, halalı dostum. Dünyanın gedişi salıb zoruna, bilmədən düşmüşük zaman toruna, elə yapışmışıq dünya malına. Üst üstə bitirib haramı, dostum. Yaddan çıxartmışıq, halalı dostum. Nizam da pozulub, rüzgar mülkəki. İtidir haqq hesab bilinmir ölçü, olsa da qəlblərdə günahın yükü, günahlar gətirib haramı, dostum. Yaddan çıxartmışıq, halalı dostum. Ay, hadi. Etmisən ömrünü yarı, düzü düzə oxu, ol tərəfdarı. Bir gün açılarsa haqqın bazarı, halala qatmayın haramı dostlar, yaddan çıxartmayın halalı dostlar.